Hər kəsə salam əziz izləyicilər. Adi kəsirlərdən B variantını izahına davam edirik. Bölmə əməli adi əməlliyi adi kəsir şəklində göstərilərsə, onda təbii ki, bilirik ki, baxın, burada yazıram. Bölünən, bölünsün, bölən, bərabər qismət. Deməli, bölünən olacaq surət, bölən olacaq məxrəc. Və qismət olacaq hər hansı zaten ədədin qiyməti. Deməli, bölünən kəsrin sürəti qismət isə məxrəcdir. Yanlış. Bölünən kəsrin sürəti bölən isə məxrəcdir. Bəli, doğru cavab B variantı. 2 nömrəli məsələ. Təyyarə uçuşda olduğu 3 saatin 30 dəqiqəsini dəniz üzərində olmuşdur. Bu uçuş vaxtının hansı hissəsidir? Hansı şəkil dəniz üzərində uçuşa uyğundur? Deməli, ilk öncə biz 3 saat 30 dəqiqəni, ümumiyyətlə biz dəqiqəyə, 3 saatı biz dəqiqəyə çevirməliyik. Deməli, 1 saatımız 60 dəqiqə olduğuna görə 3 saatımız 3 vurulsun 60 bərabərdir. 180 dəqiqəyə bərabər olacaqdır. Onda deməli, deyir 30 dəqiqəsini dəniz üzərində olmuşdur. Onda mən 30-u 180-ə bölsəm, çünki ümumi 180 dəqiqə uçuş edibdir və onun 30 dəqiqəsini dəniz üzərində olub. Hər tərəfə ixtisar etsəm, 1 bölünsün 6. 1 bölünsün 6 o deməkdir ki, aha, bəli, 1 bölünsün 6. 6-dan bir hissəsini dəniz üzərində olmuşdur. Aha. 1 bölünsün 6. Bax, yəni burada 1, yəni bir hissə qaralanmalıdır. Burada 1 2 hissə işarələnib, bu deyil. Burada 1 2 3 hissə işarələnib, bu deyil. Təbii ki, budur. Axı desəsiz ki, boş qalan yer 6 dənə olmalıdır. Yəni baxın, 1 bu şəkildə 1 2 3 4 5 6 bu şəkildə, amma burada 1 2 3 dənədir. Xeyr, biz bunu deyə bilmərik. Niyə? Çünki bax, burada bizə belə çaşdırıblar. Bu şəkildə mən bərabər şəkildə bölsəm, 6 yerə bölünəcək. 1, 2, 3, 4, 5, 6. 6-dan bir hissəsi doğru cavab olacaq. 2. Üst nömrəli misala keçsələk. Klasteri doldurun. A bərabər, A-nın qiyməti, yox, A minus 78-də 19. A bərabərdə 78-də 27 və qiymətlərini bu şəkildə veribdir. Mən bunları indi əld etməliyəm. Deməli, A-nın əvəzinə 78-də 27 yazsaq, onda 78-də 27 minus 78-də 19 bərabərdir. Məxrəclər eyni olduğuna görə məxrəc 78 olaraq qalır. 27-dən 19 çıxanda təbii ki 8 bərabər 2-yə ixtisar aparsaq 39-da 4 şəklində qalacaq. Daha sonra 78-də 27-dən çıxırıq. Burada yazaq 39-da 4. Çıxırıq 78-də 63. 78-də 63 bərabərdir. 78-də, daha doğrusu 63-dən çıxırıq. 60-dan çıxırıq 27. 13-dən 7, 6 yazaq bir yadda, 5-dən 2, 37. Deməli, burada olur 78-də 36. İxtisar etmədim, artıq o ixtisarları özünüz edə bilərsiniz. 78-də 55, 78-də 55 minus 78-də 19 bərabərdir. 78-də 15-dən 9, 6 yazaq bir yadda, 4-dən 1, 36 bərabər 2 ixtisar getsə 18-də 39 almış oluruq. Deməli, burada cavab qalacaq 30, üzr istəyirəm, 39-da 18. Daha sonra 78-də 31 minus 78-də 19 bərabər 78-də təbii ki 2, 12. 2 ixtisar aparsaq 39-da 6. Bu da qalacaq 39-da 6. Bu qədər əziz izləyicilər. 4 nömrəli məsələyə keçsəlik. Uyğun ədədləri yazın. Baxın, 3-də 1 saat. Əgər saatın 3-də 1 hissəsi deyirsə, deməli mən bunu 24-də saatın 3-də 1 hissəsi və yaxud da 24-ü vursam 3-də 1-ə bərabər 8 eləyəcək. Deməli, 8 saat eləyir. 8 saatımız 8-i deməli 1 saatımız 60 dəqiqədirsə, 8 saatımız 8 vurulsun 60 bərabər 480 dəqiqə. Baxın, bu şəkildə olur. Və
Onu da dəqiqəyə çevirsək 480 dəqiqə, onu da 60-a vursa 26.800 saniyə kimi edir. 5 nömrəli məsələ. Atanın ömrü 25 ildir ki, bunun da 1/5 hissəsini böyüməyə sərf edir. Çox-çox üzr istəyirəm. Artıq gün ərzində, yəni həqiqətən bu qədər vaxt riyaziyyatla məşğul olmaq insanın hətta nəinki riyazi hesablamalarına, hətta oxumağına belə təsir edə bilir. Atın ömrü 25 ildir ki, bunun da 1/5 hissəsini böyüməyə sərf edir. At neçə ilə böyür? Deməli, atın ömrü 25 ildirsə, 1/5 hissəsini tapırıq. Bərabər 25-i 5-ə bölsək, 5, 5. Deməli, at 5 ilini böyüməyə sərf edir. Keçsə alıq 6-cı məsələyə. Turistlər 3 günə 20 kilometr yol qət etdilər. Diaqrama görə turistlərin 3-cü gün ərzində getdikləri yolu hesablayın. Deməli, 1-ci gün ümumi 20 kilometr, 1-ci gün isə bu yolun 1/5 hissəsini. Deməli, 1-ci gün 20-ni mən 1/5-ə vursam, bərabər 4. Yəni burada ixtisarla gedəcək 4. 1-ci gün 4 kilometr yol gedib. 2-ci gün, baxın bu şəkildə. 2-ci gün isə ümumi yolun 1/4 hissəsini. 20 vurulsun, 1/4 bərabərdir 5 kilometr yol gedib. 2 gün birlikdə cəmi 4 plus 5 bərabərdir 9 kilometr yol gedibsə, onda 3-cü gün ümumi yoldan 2 günlə getdiyi yolun cəmini çıxsaq, bərabər 11. Deməli, 3-cü gün 11 kilometr yol getmişdir. 7 nömrəli məsələ. Cədvəli doldurun, yəni A bərabər x minus 1 və A bərabər, B bərabər x plus 19 da 12. X-in yerinə 1 qoysaq, 1, x minus 1, 1 minus 1, 0 eləyəcək. 2 qoysaq, 2-dən 1 çıxsaq, 1. 3 qoysaq, 3-dən 1 çıxsaq, 2. 4 qoysaq, 4-dən 1 çıxsaq, 3. Bu şəkildə almış oluruq. İndi B-nin yerinə. Baxın, bu şəkildə 1 plus, x-in yerinə 1 qoyuram. 19-da 12 bərabər, 1 tam 19-da 12. 1 tam 19-da 12. 2 qoysam, 2 tam 19-da 12. 3 qoysam, 3 tam 19-da 12. 4 qoysam, 4 tam 19-da 12 almış olurum. 8 nömrəli məsələ. Hansı böyükdür? 45-in 1/5-i biri və ya 18-in 1/3-ü biri. İndi baxaq, 45-in 1, 2, 3, 4, 5, 5-dən biri. Mən ona görə 1/5-i biri dedim. 45 vurulsun, 1/5-i biri bərabərdir. 45-i 5-ə bölsək, təbii ki, 9 almış oluruq. 18-in 1/3-ü biri. 1, 2, 3, 3-dən 1 hissəsi. 18 vurulsun, 3-də 1 bərabər 6. Hansı böyükdür? Təbii ki, bu böyükdür. Baxın, görürsünüz, bunun cavabı, bunun sahəsi 9-dur, bunun sahəsi isə 6-dır. 9 böyükdür 6-da. 9 nömrəli məsələ. A-nın hansı qiymətlərində A bölünsünün 24 kəsri düzgün olmayan kəsirdir. Düzgün olmayan kəsir olmaqdan ötürü A 24-ə bərabər və yaxud da 24-dən böyük ədədlər olmalıdır. Elə məhz birinciyə baxaq. A ilə 24, 28, 31. A 24 ilə məxrəcə bərabərdir. 28, 31 isə məxrəcdən böyük ədədlərdir. Deməli, 24, 28, 31 qiymətlərində A-nın bu kəsir düzgün olmayan kəsr olacaqdır. 10 nömrəli məsələ. Uyğunluğu müəyyən edin. 32-nin 4-də 3-ü. Baxın, 32 vurulsun, 4-də 3. 8-ə ortaq 8-ə 4-ə böləndə 8, 8-i 3-ə vursaq 24. Deməli 1A. Elə bura gəlir. 1A. 63-ün 9-da 5-i. Aha, 63-ün 9-da 5-i. 63 vurulsun 9-da 5. 7, 7 dəfə 5-in 35. Deməli 2 oldu. Dan. D variantı bu şəkildə göstərim. İndi 3-cü. 14-ün 7-də 4-ü. 14 vurulsun 7-də 4. 2 o da bərabər 8. Deməli, aldıq ki, üçüncü də olur 8. Bu şəkildə. Bu qədər əziz izləyicilər. Videonu bəyəndinizsə, paylaşmağı və kanalıma sadəcə dəstək məqsədi ilə video izahlarımı əgər atmağımı istəyirsinizsə izahlı şəkildə. Sadəcə paylaşdığım videoları sizin də paylaşmağı məsləhət görürəm ki, kanalıma dəstək olun, abunə olun.